Da canavar sürüsü kəndə girərək təsərrüfatə hücum çəkib. Aran TV-nin məlumatına görə, nəticədə 30-dan çox qırda boynuzlu heyvan tələf olub. Hadisə Bərdə rayonunun Saatlı kəndində Xəyyam Məmmədovun məxsus təsərrüfatında baş verib. Tövləyə girən canavarlar 30 baş heyvanı parçalayıb, 8 baş qoyunu isə yaralayıb. Vəhşi heyvanlar qoyunçuluq təsərrüfatına gecə saatlarında hücum edib. Yerli sakinlər deyirlər ki, son 10 il ərzində canavarların sürü şəklində kəndə hücum etməsi faktına rast gəlinməyib. 10 il ərzində bəlkə də buralarda canavar görməyib heç kim. Amma belə vəziyyətdə indi sürü halında gəlibdir. Hardan gəlibdir bilinmir. Girib daxil olub fermiya, fermanın içində bütün bexırdaboyunuzda heyvanları görürsüz. Elə də parçalayıbdır, parçalaya bilmədiyində yaralayıbdır. Həmin dəsa 37-38 baş heyvanı. Elə 30-nı parça lifdə qalanda yer alıb. Rayon baytarlıq idarəsi və qida təhlükəsizliyi agentliyi tərəfindən təsərrüfatə baxış keçirilib. Tələff olmuş heyvanlar baytarlıq xidmətinin əməkdaşları tərəfindən dərmanlanaraq basdırılıb. Təsərrüfatda quduzluğa qarşı vaksinasiya tədbirləri aparılıb. Qeyd edək ki, baş verən hadisə zamanı təsərrüfat sahibinə 10 min manata yaxın ziyan dəyib.